Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksinin arxasında 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yeni təmirli mənzilimiz satışa çıxmışdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Mənzilimiz bir otaqda iki otağa düzəldilmiş sahəsi 47 kvadrat metrdir. Mənzilin balkonu yox. Mənzilimiz hündür mənzildir. Sanitar qovşaqlı yerlərdir. Təmir zamanı bahalı materiallardan istifadə olunur. Mənzilimiz xudumani ailəyə uyğundur. Qurtuluş 93 yaşayış kompleksinin arxasında yerləşir, 6 mərtəbəli binanın 4-cü mərtəbəsində bir otaqdan 2 otağa düzəlib, ümumi sahəsi 47 kvadrat metrdir. Mənzilimizin özəlliyi bütün otaqlarda pəncərə var. Yataq otağında da, mətbəxdə də zalda da. Qaz var, lift var. Mənzilin zalıdır. Zalda da belə pəncərə var. Xudumanlı evdə hətta eyvan da var. Mənzilin mətbəxidir. Qaz plitəsi üçün yerdir, paltarlıqın fışası, soyucunun yeri. Eyvan, burada da kombi aparatı üçün böyle bir yer. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.